Sağlamlığın qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində xəbərlərin vaxtıdır. Dünyada və ölkədə baş verən tibb xəbərlərini sizə mən Günel İbadəva çatdırıram. Hoş gördük hamınızı. Ana olmaq sevinç gətirməlidir. İnsana növbəti gələcək həyat üçün uzun ömür vəd etməlidir. Amma təəssüflər olsun ki, bəzən bilinən və bilinməyən səbəblərdən bu şərəfli və məşəqqətli öhdəliyə, vəzifəyə sahib olarkən qadınlar həyatını itirir. Azərbaycanda daha bir hadisə ana olar­kən qeysariyə əməliyyatından bir müddət sonra qadın həyatını itirib və prokurorluqda araşdırmaya gedir. 31 yaşlı qadın qeyzariyə əməliyyatından sonra həyatını itirib. Dekabrın 24-də saat 10-radələrində İsmailı rayon sakininin 1992-ci il təvəllüdlü Ülviyə Əhmədovanın xəstəxanada ölməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Bu barədə baş prokurorluğun mətbuat xidmətindən məlumat verilib. İlkin araşdırmalarla müəyyən edilib ki, Ülviyə Əhmədova 1 gün öncə qeyzariyə əməliyyat olunub. Faqla bağlı rayon prokurorluğuna araşdırma aparılır. qardaşı yoqurtunu yiyib deyə əllərini, barmaqlarını mişarla kəsdilər. 19 yaşlı qızın nə üçün belə elədiyini soruşanda polislərə nə cavab versə yaxşıdır. Deyib ki, çoxtandır mənim yeməklərimə əl uzadırdı. İstədim onu ədalətli şəkildə cəzalandırım. Detalları izləyək. Qardaşı yoqurtunu yiyib deyə onun barmaqlarını mişarla kəsdil. 19 yaşlı bacının hərəkəti bütün dünyanı şoka salıb. Soyuducuda yoqurtunu tapmayan 19 yaşlı gənc qız qardaşının barmağını mişarla kəsib. Çili vətəndaşının bu hərəkəti dünyanın bütün informasiya agentliklərinin ən sensasiya doğuran xəbəri kimi paylaşılıb. Səhər saatlarında yoqurtun yoxa çıxmağı ilə başlayan münaqişə qızın evdən getməsi ilə bitib. Axşam qardaşı yatandan sonra qız evə qayıdıb və elektrik mişarının səsinə oyanıb qardaşının qolunu kəsməyə cəhd göstərib. Qardaşı özünü müdafiə edərkən iki barmağını itirib. Hazırda Qız Çilip polisindədir. O ifadəsində bildirir ki, qardaşı dəfələrlə ərzaqları icazəsiz götürüb. Buna görə də bacı dözməyib və nəhayət onu ədalətli formada cəzalandırmağı qarşısına məqsəd qoyub. İndi isə diqqətinizə qeyri-adi bir hadisəni çatdıracağam. Dünyada milyonda 1 olacaq vəziyyətlərdəndir. Bir qadının iki uşaqlıq yolu var və hərəsində bir dərin inkişaf eləyib. Nəticədə biri qeyzsəri üsulu ilə dünyaya gətirilib, o birisi isə təbii yolla. Baxaq görək 20 saat fərqi ilə dünyaya gələn bu körpələrin səhhəti necədir? Ana necədir? Alabama məşlətində iki uşaqlıq yolu olan qadın iki qız dünyaya gətirib. O, bir hamiləlikdə iki döllü müxtəlif bətnlərdə daşıyıb. Amerikalı Kelsey Hatcher 17 yaşında iki uşaqlıq yolunun olduğunu öyrənib. İndi onun 32 yaşı və 3 övladı var. Planlaşdırılan ultrasəsdən əvvəl eyni anda iki döll daşıya biləcəyini təsəvvür edə bilməzdi, deyə Kelsey bildirir. Həkimlərin fikrincə belə halların baş vermə ehtimalı milyonda 1 idi. Nəticədə qız 1 təbii, digəri isə qeyसरी əməliyyatı ilə həyata keçən iki körpənin valideyni olub. Hecherin iki qızı təxminən 20 saat fərqlə dünyaya gəlib. İndi ana və hər iki qızın vəziyyəti yaxşıdır. Xəstəxanadan çıxmağa hazırlaşırlar. Hecher qızlarının dünyaya gəlməsinin çoxdan gözlənilən və çox emosional hadisə olduğunu da qeyd eləyib. STV xəbərin xüsusi buraxılışında qonağımız bizə kimlər peyvənd vurdurmamalıdır, qızılcə lehinə Bunları sadaladı, gəlin birlikdə baxaq, maarifləndək, bir addım öndə olaq. Kimlər qızılcəlehinə peyvənd vurdurmamalıdır və peyvənd vurdurarkən nələrə diqqət etməli? Bu sualın cavabını Səhiyyə televiziyasında yayımlanan STV xüsusi xəbərin qonağı, Respublika Gigiyena və Epidemiologiya Mərkəzinin baş direktor müavini Afaq xanım Əliyeva verir. Yumurta zülalına allergiyası varsa, yəni cin preparatına allergiyası varsa, Həmin halda bu peyvəndə ala bilməzs. Yəni bu tibbi əks göstərişdir. Sonra onkoloji xəstəliklər varsa, qan xəstəliyi varsa, bunlar da tibbi əks göstərişdir. Əsasən ağrılışma dövründə, müalicə dövründə, yəni bu xəstələrə bu peyvəndə eləmək olmaz peyvəndin tərkibində məxmləy komponenti olduğuna görə hamilə qadınlar xüsusi ilə diqqət etməlidir deyə Afaqxan bildirib. Hətta hamiləliyi planlaşdırılmasında əgər 3 ay əvvəl ata peyvənd eləmir. Planlaşdırırsa bir 3 ay əvvəl, yəni bu peyvəndə almamalıdır. Hamilə qadınlar, yəni konkret olaraq hamilə qadınlara orada məxmurə komponenti olduğuna görə bu peyvənd tibbi əks göstərişdir. Bir də əgər qan preparatları alırsa, xəstədirsə, hal-hazırda ona müvəqqəti tibbi əks göstəriş deyirlər. Bu dəqiq o xəstədirsə, temperaturu var, hər hansı bir somatik, hər hansı bir xronik xəstəliyin ağrılışması keçirirsə, bu ona müvəqqəti katet tibbi eks göstərişi ilə sağaldıqdan 2-4 həftə sonra bu insan peyvəndə cəlb oluna bilər. Baş direktorun müavini Afaq xanım qeyd edib ki, hər hansı xroniki xəstəliyinin ağırlaşması varsa, bu ona müvəqqəti tibbi əks göstərişdir. Allergiq, onkoloji xəstəliyi yoxdursa, həmin şəxs hər hansı ciddi müalicə almırsa, peyvənd oluna bilərlər. Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi qızılca əleyhinə peyvənd dolunan həssas qruplara dair məlumat verib. Gəlin detalları izləyək. Bəhəs görə kimlərə peyvənd vurdurmaq olmaz, kimlərə olar və həssas qruplar kimlərdir, nə etməlidirlər? Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi əhalinin sağlamlığının qorunması və yoluxma hallarının qarşısının alınması məqsədilə 10 yaşa qədər uşaqların ölkədə qüvvədə olan profilaktik peyvəndlər təqviminə əsasən və qızılcaya yoluxmaya görə hazırda həssas hesab edilən 11 yaşından 40 yaşlı şəxslərin qızılca infeksiyasına qarşı peyvənd olunmasını vacib hesab edir. Qeyd olunan əhali qruplarının vaksinasiyası üçün yaşayış şəhərləri üzrə uşaq və böyük əhalisinə poliklinik xidmət göstərən tibbi müəssisələrin müraciət edilməsi tövsiyə olunur. 11 yaşından 40 yaş arasına qədər olan əhali qruplarının yoluxmadan müdafiəsi üçün bir dəfə vaksinasiya olunması kifayət edir. Azərbaycanlı kosmonavt aya uçacaq. Bəhəq görə NASA-da çalışan bu həm yerlimiz kimdir? NASA-da çalışan Azərbaycanlı aya uçacaq. Dünyanın ən sağlam adamları hesab olunan astropnavlardan biri Azərbaycanlı Alin, yəni Ələkbər Al Tərlan oğlu Mirqədirov 1979-cu ildə Bakıda anadan olub. O, NASA-nın 2024-cü ildə aya planlaşdırdığı missiya üçün namizədlərdən biridir. Fəxrlə çatdırdığımız bu xəbərə əlavə olaraq qeyd etmək istəyirik ki, kosmonavtlar dünyanın ən sağlam insanları sayılır, çünki onların tibbi müayinəsi böyük müayinə adlanır. Bu peşənin sahibi dərir digərlərindən daha dərin və çoxsaylı müayinələrdən keçir. Demək olar ki, hər dişi ayrılıqda müayinədən keçməklə bərabər bütün orqanlar və onun hissələri mərhələli yoxlamalar keçir. Bu müayinələrdən sonra sağlam fəza uçan kosmonaftlar qayd-anda necə eyni tibbi mükəmməl sağlamlığa sahib ola bilərmi? Məlum olub ki, kosmosda uzun səyahətlər, o cümlədən Mars planetinə səyahət astropnavların mədə-bağırsaq toxumalarının əhəmiyyətli dərəcədə zədələyə bilər. Digər tədqiqatlar da Bu sərahatlərin astropnavların beyininə əhəmiyyətli dərəcədə zərər verə biləcəyini və onların vaxtından əvvəl qocalda biləcəyini göstərir. Astropnavlarda ürək ritimləri ilə bağlı problemlər, kosmosda dekompressiya xəstəliyi, immun sisteminin fəaliyyətinin azalması, infeksiya riskinin artması və yuxu pozuntusu kimi fəsaddlar baş qaldırır. Biz həm yerlimiz Ələkbər Mirqədrova uğurlar arzu edir və o qaydandan sonra da ən az getdiyi qədər sağlam olsun deyirik. Dünyada və ölkədə baş verən səhiyyə xəbərlərimizi STV xəbərdən dinlədiniz, onları sizə mən çatdırdım, Günel İbadəva. Bizi YouTube-da, Facebook-da, Instagram və TikTok-da izləməyi də unutmayın. Şərhləriniz bizim üçün çox vacibdir. Şərh yazmağa da simiclik eləməyin. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.